Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxıb. Mənzil 6 mərtəbə binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 75.6 kvadrat metrdir. Çıxarkən dəhliz. Dəhlizdən keçərkən sanitar qapışağı. Gördüyünüz kimi geniş. Belə bir geniş zalımız var. Gördüyünüz kimi gözəl dizaynla təmir olunub. Mənzilimizin zalı. Asma tavan. Böyle bir bağlı evanımız var. Ariston. Boşu şişeyle yığılıb. Ve mənzilimizin yatağı otağıdır. Kondisioner. Mənzilimiz 2 otaqdan ibarətdir. 6 mərtəbə binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 75.6 kvadrat metrdir. Abunə olmağı unutmayın.